Salam hörmətli izləyicilər, xoş gördük hər birinizi. Hörmətli izləyicilər, buyurun baxın. Üçüncü qarına, bax belə bir bozala inək satılır. 6 gündür doğub, yanında bozala bir dənə erkək balası var. Buyurun baxın. Hörmətli izləyicilər. Südü səhər axşam 15-16 litr. Qiyməti 3200 manata deyilir. Real alaq. Qiymətdə razılaşma yeri var. 3200 manata deyilir. Real alınısı qiymətdə razılaşma yeri var. Buyurun, baxın. Maşallah olsun. Super bir maldır. Həmcəklər də yumşaq, sağmağa rahat. Kim almaq istəyirsə, əlaqə saxlasın.